Herkese salamlar olsun. Bugün nişanlımla və ailəsiyle beraber keçirdiyim ilk yeni il vlogunu sizə səsləndirirəm. Həqiqətən bizim üçün çox maraqlı keçdi. İstəyirik ki, bu videonu sizinlə paylaşaq. Ümid edirəm siz də bəyənərsiniz. Əgər bəyəndinizsə, bizə takip atmağı unutmayın. İndi videoya keçək. Nişanlım, ailəsi sağ olsunlar. Mənim ürəyimdə olan hər bir arzuları reallaşdırdılar. Xonçalarımı ürəyim istədiyi kimi hazırladılar. Kiçik baldızım gəldi. Nişanlım kiçik baldızım ailəsini qarşıladı. Burada dayım, video çəkən isə dayı yoldaşı Habibiyə çox dərin təşəkkür hissimi bildirirəm ki, videomuza daha da rəng qatdı həqiqətən. Burada baldızlarım, hər kəs hazırlaşır ki, daha tam tərəqqi şəkildə içəri girsin. Nişanlım hər şeyi planlaşdırır. Biz də nişanlım və ailəsi üçün gözəl